Mövsümü olmaz ayrılıqların. Hər günü payız kimi sarallar. Qış kimi üşüdər səni. İçində fırtınalar qopar ondan sonra. Ürəyim bumbuz olar. Gözlərindən axan isti yaşlara rəğmən. Mövsümü olmaz ayrılıqların. Payız yağışları içinə damlar. Qışın şaxtası dondurar ürəyini. Ondan sonra. Nə ürəyinin buzunu əridə bilərsən, nə də içində əsən çovğunlara dur deyə bilərsən. Eləcə üşüyərsən, donarsan və ən qəribəsi o ki, həsrətdən yanarsan. Mövsümü olmaz ayrılıqların. Bir gündə dörd fəsli yaşadar sənə. Xəyallarında yazı, xatirələrində yayı, həsrətində isə payızla qışı eyni anda yaşayarsan. Mövsüm olmaz ayrılıqların.